Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Amerika nüvə bombardımançısı Polşa qırıcılarının müşahidi ilə Rusiyanın sərhədi boyunca uçub. Oxu24.com haber verir ki, bunu Polşa Başnazirin muavini Mariusz Blaszak Twitter səhifəsində yazıb. Onun sözlərinə görə Polşa qırıcıları yenidən Amerikanın B-52 bombardımançı təyyarəsini müşahidə edib. Bu qarşılıqlı fəaliyyət üzrə təlimin vacib hissəsidir. Bu qarşılıqlı fəaliyyət üzrə təlimin vacib hissəsidir. Biz birlikdə NATO'nun şərq cinahını təmin edirik.